Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Əziz müsəlmanlar, gördüyünüz bu məscid Sarbaş kəndində yerləşir. Qədim Azərbaycan məscidlərindəndir. Bizim Azərbaycanımızın qədim məscidlərindəndir. 6-7-ci əsrlər. Baxın, görün, Azərbaycanda necə gözəl məscidlər var. Və Allah subhanahu teala getdikcə Azərbaycanımızda məscidlərimizin sayını artırır. Bax, bu da bu məscidin içi. Görün, necə də gözəl məsciddir. Elhamdülillah. Allah bu məscidi tikənlərə rəhmət eləsin. Onlara cənnətdə bunun əvəzinə onlara layiq ev nəsib eləsin.